Yeni qəbul olunmuş qaydalara əsasən istehsal tarixi 10 ildən çox olan avtomobillər ölkəyə buraxılmır. İstehsal ili 10 ildən az olan avtomobillərin də 70-80% 95 markalı benzinlə işləyir. Avtosferas xəbər verir ki, SOKAR rəsmiləri 2023-cü ilin əvvəllərində 92 markalı benzinin keyfiyyətinin artırılacağını vəd etmişdi. Lakin hələ ki biz bunun şahidi deyilik. Nəzərə alsaq ki, 95 markalı benzinin qiyməti bir çox sürücülərin büdcəsinə uyğun deyil. Bu məsələ ilə bağlı üst tutduq SOKAR-ın mətbuat xidməti İlçin Kazımov cənablarına. Şirkət bu məsələ ilə bağlı hansı işlər aparır, nələr planlaşdırılır sualına öncə bir səslə açıqlama verə bilmərik. Sualınızı mail ünvanımıza yazın deyərək söhbəti bitirdi. Sonra isə mail ünvanına göndərdiyimiz sualın cavab yeri günlər keçsə də SOKAR-ın verdiyi vədlər kimi boş qaldı. Məsələ ilə bağlı nəqliyyat eksperti Dəniz Cəfərov saytımıza bildirdi ki, ölkədə satılan 92 markalı benzin hər bir yanacaq doldurma məntəqələrində fərqlidir. Baxmayaraq ki, eyni mənbədən alınır, bəzilərində aşağı, digərlərində orta keyfiyyətlidir. Ötən illər ərzində Antinisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin araşdırmalarından belə məlum olmuşdu ki, bir sıra yanacaq doldurma məntəqələrində ayı 95 markalı benzin standartlara cavab vermir. Bugün Azərbaycanın yanacaq doldurma məntəqələrində satılan ayı 92 markalı benzin tamamilə fərqlidir. Birində aşağı keyfiyyətli, birində orta keyfiyyətli ola bilir. Ümumilikdə isə biz deyə bilərik ki, vətəndaşlar ölkədə ayı 92 markalı benzinin keyfiyyətindən narazıdırlar. Yanacağın həcmini artırmaq üçün ayı 92 markalı benzinə müəyyən qatqılar əlavə edirlər və nəticədə yanacağın keyfiyyəti azalır. Bu da təbii ki, vətəndaşlara külli miqdarda ziyan vurur. Mən deyərdim ki, bu bizim dövlətimizə də ziyan vurur. Ekspertin sözlərinə də əsas götürərək onu deyə bilərik ki, dünya bazarından keyfiyyətli neftlərdən birini ixrac edən Azərbaycanda 92 markalı benzin heç də ürək açan deyil. Ümid edək ki, bu problemin aqibəti suallarımız kimi cavabsız olmayacaq. Nərim Rəkbər, Avtosferas.